Bəziləriniz köhnə God of War'ın özətini istədi, ona görə də baxırıq. Və mən sizə tərcümə edirəm. God of War 1-in özəti. Uşağın anası öldü. Vəbşim, ən güclü, ən yüksək təpədə buraxmalıyıq tökülü. Buranın tanrıları xoşlanmır gələnləri, gəlmələri. Sən tanrısan. Vanların lideri idim əvvəllər, amma o günlər keçdi Vanirlərin. İstədiyiniz yerə sizi apara biləcək tək adam var, o da bir nəfər sağ qalıb. Birinci başımı kəsməlisiniz. Mimirin başını kəsirik burada, gətirib buna danışdırırıq. Odinin gözü sənin üstündədir, deyir. Qohumlarını öldürəndən sonra bəri. Burada qılıncları qaytarırıq, yadımızdadır. Deyir, insan kimi yaşamaq qərarına gəldim, amma tanrı kimi doğulmuşam, sən də həmsinin. Burada uşaq qudurur. Deyir, istədiyimiz hər şey eləyə bilərik. Burada gəl, bu modini bıçaqlayırıq. Tanrı öldürməyin, deyir, nəticələri var. Baldur gəlir. Freya onun anası olduğunu öyrənirik. Baldur'dan dalaşırıq. Baldur ölümsüz idi. Anasını öldürməyə çalışanda biz gəl, Baldur'u öldürürük. Freya ona görə bizə düşmən olur. Bu anamdır. Deməli gedirik nəhənglərin dünyasına. Anasının nəhəng olduğunu öyrənirik. Oğlan da yarı tanrı, yarı nəhəngdir. Nəhənglər buna Loki deyə çağırırlar. Uşaq Loki'dir uşaqlar. İyi, vəsio, bu qədəm. Qısa özət buydu keçmiş. Biz isə oyuna davam edəyək. Hər kəsə salam, Trinita Septem kanalında God of War Ragnarok seriyasına davam edirik. Ekranda gördüyünüz keçəl Kratos. Bizim orada küçüyümüz orada qabağa qaçıb və 3-cü bölümdən davam edirik. Amma davam eləmişdən əvvəl 2 dənə məqam var. 1. Kanala abunə olmağı, rəy yazmağı, videonun altında like atmağı unutmayın. Videonu paylaşmağı unutmayın ki, aktivliyi artsın. 2. Oyunun sponsoru, yəni oyun seriyasının sponsoru. Kral Games artıq PlayStation diskləri almağa ehtiyac yoxdur. İstədiyiniz oyunu sərfəli və keyfiyyətli şəkildə ala bilərsiniz Kral Games-dən. Kralgames.az Instagram hesabı da var. Deməli deyəm, burdan ağarmalıyıq. Burda nəsə qırmalıyıq, salmalıyıq gözdə. Bura nə deyir? Bu nədir? Bura nə eləyə bilərəm? Bura nə eləyə bilərəm? Belə eləsəm? Yox. Diyan, nə eləyim burdan? Aha, bura necə keçə bilərik? Burdan tullanmaq yoxdur. O tərəfdə deyə kəstirmə var. Diyan, hansı tərəfdə? Uşaq ara getdi? Hə, buyur bura. Getdik. Deməli, Atrey bizə nəsə yox. Atrey bizə göstərdi, amma Kratos nəsə ləzzəti. Kratosa ləzzət eləmədi, dedi, dava getdiyi və. Axırıncı dəfə belə bir şey oldu. Sadəcə olaraq gözlə, gözlə. Yadına da bu yolda ilk dəfə trollan qarşılaşdıq. Nəsə dərindən ah çəkdi. Deyir, ehtiyatda olmaq lazımdır. Təhlükə yaxındır. Qalxansız dalaşmaq okeydir sənin üçün, deyir, ilk dəfəm deyil. Onsuz da God of War'ın köhnə seriyalarında xatırlamıram ki, qalxan olsun. Ola bəlkə bir seriyada zatda. Bu kimdir? Hafif runik saldırı. Hop, bu da runik saldırı. Nista, davay. Oha, oha, oha mıx. Yadımdan çıxdı axı baltam, qalxanımız yoxdur deyə. Bloklaya bilmirik, ancaq qaçmalıyıq zərbələrdən. Burası mən bilmirəm ki, bu qalxanın qırılma mexanikası həmişə mi davam edəcək, yoxsa sırf biz orada torna dalaşanda zədələdi deyə. Davay, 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 qızdır. Bir dənə şart, bir dənə belə, belə, belə. Bir dənə qılınçlarla birəz. Aha, davay. Əlindən al baltasını, yerə yapışdır. Qəşək, qəşək. Bu nədir? Can. Başqa nə verir bizə? Ha, orada taxtanı qaldırmalıyıq. Amma taxtanı qaldırmamışdan əvvəl mən o tərəfə keçməyin yolunu axtarmaq istəyirəm əslində. Fikir verin. O, bu tərəf. Bax, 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 görürsən ora.
Oranı necə keçmiyorlar görəsən? Ağacı keçəndən sonra arxa tərəfdə var mı getmək yoxsa? Bir dənə çıxa... Amma yox, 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 inanmıram. Bir dənə sandıqdan çox bir şey olmaz ha, nə deyiz? Bir qaydarıq yəqin ki. Xəritə, hanı xəritə? Harita. Xəritə varsa deməli tez-tez qaydacaq buralara. Vso, getdik. Qaldır ağacı. Aha, demək olar evə çatdıq deyir. Qardaşım, bəlkə danışaq. Uşaq maraqlıdır deyə suçlam onu. 10 yaşında normaldır belə bir şey eləmək. 10 yaşında deyə biz itaəti öyrənmişdik. İndi sən elədin deyə, sən əziyyət çəkdin deyə o da əziyyət çəksin. İmkan ver, göz yolunu geçəksin. Nəysə, deyir səndən uzaqlaşmasını istəmirsənsə, ona istiqamət göstər, yəni mane olma ona. Qoy öz yolunu yaşasın, keçsin. Deyir, Svartal Feymə keçim, amma... Uşağın, Mimirin məsləhətinə qulaq astı Kratos. Uşaq dedi ki, bəs istəsən Svartal Feymə gedib oradan yeni özümüzə silah salan sürsat yığa bilərik. O da deyir ki, yaxşı deyir, bəs gedirik Svartal Feymə. Prosa tiri tapmasaq, başını bıraxarsan bu söhbətin. Tür daha doğrusu, tir yox. Tir o şeydir, güllatlan meşlənən yerdir. Dən bura nədir belə? Sindri ilə Brokun yanına getməliyik elə. Burada bizim evimiz. Prosto onların yanına getmək üçün o daş... A, bu buradadırlar. Kratos! Bu tərəfə. Sindri! Gözlərimə inanmıram. Atreus-dir mi bu? Atreus. O qədər vaxt oldu ki. Necə də böyümüsən? Ya arxamca gəlin, xahiş edirəm. Brock dedi ki, gecəyə keçirəcəyiniz bir yer lazım idi. Mən də deyirəm ki, cücələr yəqin kömək eləyər sizə. Başqa tanıdığımız cücələr yoxdur onsuz da deyir. Başa düşdüm. Sizdən sonra dostlarım. Nəysə, Sindri bizim dostumuzdur. Fimbulwinter'in pençəsində tamamlandı. Hara gedirik? 9 diyardakı ən təmiz kulübəyə. Öylə də qalırsa sevinirəm. Sana laf çarpmıyorum, Kratos. Sana söz soxmuram, deyir. Thor söhbətindən sonra bir neçə otaq dili ayarlayaq. Növbəti addımız atılana qədər. Bizim üçün yer hazırlayıb haradasa. Bunun qaçışına bax. Bizim üçün haradasa yer hazırlayıb. Bura arad belə. Nəysə, yoldan çıxmayaq. Getdik. Gördüyünüz kimi diyarlar arasında diyara yerləşdik. Fimbulwinter-dən və Odin-dən uzaqdır deyir. Elə belə yerdə amma uzaqdır. Sindrinin evi. Ayrıca şıltılı qrib bozucluqla nə? Zordur, Sin. Sənin əslində planlaşdırmışdıq danışaq. Bəzi mövzuda o deyir, maraqlıdır. Buyurun, girin. Arxasını açdı. Ayağınızı yaxşıca silin. Mən gözləyərəm, problem deyil. Ayağını silməyəsən elə mə? Yaxşı, ebi yox. Odalarınız o tərəfdədir. Kuna bu tərəfdədir. Və bir şey istəyirsinizmi yemək? Yemək? Az deyiləm. Əslində istədiyimiz Tür'u qurtara bilmək üçün bizim Svartal Feymə aparmağımdır səni. Tür yaşıyor mu? Nə? Problem yoxdur. Hər şey bilir. Demişəm ya, hər şeyi. Oğlumla arxamdan iş çevirdin. Yo, mən ona göz qulaq oldum, onun xeyrinə. Riskli bir şey yox idi. Hər şey güvənli idi. Həb şey desən, amamıq deyir. Bu dəqiqə əsas odur ki, diyar arasında yolculuğu açmalıyıq. Bir yol bilirdin, hə? Bilirəm, biliyorum da, hə? Bu yerlərin baxıb, buna bax, tozdur buralar. Və yaxud da görmün deyənə kimi o yolu niyə açmamışdı, Mimir soruşdu. Açıqı yardıma ehtiyacım vardı birinə. Nəhayət deyir o cücələr mənə işi düşdü deyir, hə? Ən ağıllı adama. Brok. Bu şey aradan girib. Şey deyir, nədir? Oo, bu nə damıq deyir. Oğlum deyir. Atan səni evdə sulayır yoxsa? Nə boydasa, nə amıq?
Ha deri buna oxşuyur sən. Nəyə? Buna nədir? Sənin üzündən. Hər şey sənə görə. Gəlin gedək bir uşağa uyğun bir şey tapaq. Hələ səndə də vaxtında ərgənliyi başına vurmadım. Uşaq böyüyür. Əş olan olub deyir. Amma arada qulağını zat çəkməlisən ha məndən demək. Hə çalışır inan mənə. Hə gəlin görüm siz düzəldim sizin. Nəyiniz var düzəltməli? Qalxanı düzəltəmək. Bundan başla. Ağzına sıçmısan deyir. Bəlkə yenisini verim. Mənəvi dəyəri var deyir. Hədiyədir, arvadın hədiyəsidir. Hə, yaxşında çarəsinə baxarıq. O zamana qədər idarə eləyəcək bir şey tapaq da uyduraq sizə bir şey. Huldra kardeşlərinin dükanına hoş gəldin. Huldra qardaşlardır bunlar ikisi. Sindri və Brock. Keçən bölümdən yadınızdadırsa bunlar dəmirçilərdirlər. Thorun baltasını bunlar düzəldib. Kretos'un əlindəki baltanı bunlar düzəldib. Sonra verib onu şeyə Faye, Faye də öz hədiyəsini buna verib. Yəni öz baltasını. Nəsə çoxlu əfsanəvi şeylər bunlar düzəldibdir. Mən bildiyim əfsanəvi bir dənə İvaldidir. İvaldi dəmirçi də əfsanəvi. Bir də ki bunlar. Yəni oyuna əsasən bunlardır. İvaldindən hələ keçməmiş. İvaldi Skandinav mifologiyasıdır. Original yəni. Deməli Mimir təəccübləndi ki nəhayət Huldra qardaşlarının dünyadakı ən ağıllı insana, yəni Mimirə işi düşdü falan zırt-pırt. Altdakı gəzəmə çubuğun kullanaraq farklı mövcud kalkanlar malzeme sahib. Kalkan menüsuna gəl. Menüsuna gəlim kalkanlar. Nə verməliyəm? Bunu verməliyəm müvəqqəti. Bunu düzəldə bilmirəm. Çürük qalıntılar. A, 1, 2, 3 səviyyəsini qaldıra bildik. Taşdan divar qalxanı. Saldırıları emib qarşı saldırıya geçməyə uyğun bir kalkan. Büyük riskli amma ödülləndirici savuşdurmalara uyğun bir kalkan. Gəlin. Ay, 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 bunu yox. Bunu. Bu xoşuma gəldi. Yekədir. Dev Hrimthurun dikdiyi Asqard surundan ilhamla dökülmüş bir kalkan. Diyarlar sana əmanət. Bax, fikir versin səviyyəsini artara bilik bunun. Amma kaynağım yoxdur. Çürüf qalıntılar lazımdır. Deyəm. Deyən zırhı zırh gör. Zırhı giyinirəm görür. Brock Atreus uyğun özəl zırh üretə bilir. Ayda. Çox qarışıq deyə bu şey. Yoldaş zırhı. Ha, uşağa yeni paltar. Kuşan. Vso. Uşağa bunu giyindirdik. Bu mənim zırhlarımdır elə. Savunma kuvvət. Bu kuvvət 0-dır. Savunma 1. Yaxşılaşdıra bilərəm bunu. Görürsünüz. 3-dən 12-ə. Oy da. Babat eləyə bilərəm ki bunu. Bunu üretə bilərəm amma. Aha. Hoppa. Buna baxın. Buna baxın. Ox, 9-cu səviyyəyə qədər qaldırmaq olur. Başa düşdüm, başa düşdüm, başa düşdüm. Xarici görünüş olaraq bizim sağlanmış deri kuşaq. Mənə bu xoşuma gəldi. Kuşan. Amma gerək bunu eləyərdim. Siz niyə? Savunma verir, amma qüvvəti artırır. Bu bunu gücləndirə bilərim, ha? Hələ ki dəymir. Bilək zırhı. Bu bizdəkidir. Fikir verin mavi. Mən bu elə bil istəyirəm ki dəst olsun. Gəlin bir dənə bundan düzəlsin. Yaşıldır kənarları görürsüz. Bax, çiyin zirhindən qol. Vso, kəmər uyğunlaşdırdıq. Göğüş, bilək, bil. Bu üçüdür. Bunlar yerindədir. Görürsüz burada. Bizim geyin. Ah, vidarın küdürət omuzluğu. Bunun elə bil dəstidir, bax bu. Görürsünüz bu. Bunu yaxşılaşdıra bilərəm. Bu 5-3-dür, bu 3-6-dır. 5-3, 3-6. Gəlin 5-3 qalsın hələ ki. Ya yox, çıxmaq istəmirdim. Danış hələ, gözlə, gözlə.
Balta, ezdi, şöbət, aşağı topuz. Bizdeki budur. Ham deri, donmuş alev. Donmuş alev lazımdır buna. Səviyyəsini qaldırmaq üçün. Qaldıraq. Burası vizual olaraq nəsə göstərmədi necə dəyişir. Əvvəldə amma dəyişməyi göstərirdi. Əvvəlki birinci bölümdə. Kaosun qılıncdarı. Bunu yaxşılaşdırmaq kaos alevi lazımdır. Yoxdur. Çelik kabzlar, kalkanlar da azim kalkanı. Bu da bunu giyinirik. Bunun kaynak yoktu. Şu, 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 götürdü her şey. Aa, deri, alınan mallar geri qaytarılmır. Burada danışmağa bir şey var. Bu nədir? Bu bizim sandıqdır. Thank you. Çox sağ ol. Dövülmüş demir. Adamların sandığından uğurladıq da burası. Bu nədir? Təzə şey alışdım. Uy da bu nə dala? Oha, bu nə dala? Bunu mən hardan götürdüm bunları? Sandıqdan? Savunma düşür amma şans artır. Havadakı iş düşmanları uygulanan sərlətmə miqdarı artırır. Qüvvət şans, qüvvət şans. Qüvvət savunma. Ayda bu savunmanı az verir. Bir dənə elə belə xarici görünüş olaraq. Oh, nə zordur buna baxın. Çox səviyyəli görünür amma geyinə bilmərik bunu. Bilirsiniz niyə? Çünki bizə sərf eləmir bu. Amma. Söhbət bilirsiniz nədir? Kuşan, otomatik kuşan. Ha, avtomatik dəyişdi paltarlara, hə, daha güclü şeylərə. Yoxsa nə? Çox qəribədir sistem sizə deyim burada. Ha, əfsanəvi holdra. Nəsə çox qəribədir sistem, heç xoşuma gəlmədi açığı deyim. Burada belə minus. Ləzzət eləmədi. Çox qarışıqdır menu. Bunu geyindiyi, bilək zırhını, niyə bunu götürdük ki? Qüvvət 2, savunma. Bu neçədir qüvvət? 5. Ha, yox, başa düşdüm ya, belə eləyib. Burada da bunu götürüb. Savunma 5-dir, şans 1. Savunma ən çox buradadır, görürsünüz. Vəsə, başa düşdük. Qarışıq geyinsin, qoy. Mən bildiyimə görə bu versiyada, yəni bu bölüm, yəni ikinci God of Ragnarok-da şey əlavə eləyiblər. Xarici görünüşü xoşladığım zirəhi saxlaya bilirəm, amma özəllikləri başqa zirəkdən götürürəm. Sadəcə olaraq bilmirəm o hardadır bu dəqiqə, bunu necə qoşurlar. Heç bir fikrim yoxdur necə olur o. Nəysə, bunlarla danışmalıyıq. O birisi hanı ikinci qardaş? Bu da buradadır. Çöldəki nədir pəncərədə döyünən? Hey, ona bax deyir. Hər şey yolundadır deyir. Ümid eləyirəm. Necə dəyişəcəyik diyarları? Atölyədən bir şey lazım olacaq bizə. Gəlin arxamıza. Başınızı da götürün. Yəni mimiri deyir. Hə, sür harada tutulurmuş? Mədənin təkində tutsaqdır, babşim, məhbusdur. Hə, bilirsən də, Svartır filmdə hər yerdə mədən var. Tam yerini tapmalıyıq. Hə, Dürlünlə danışmalıyıq. Dürlün kimdir? O bizim kuzenimizdir. Bir növ, yəni. Şəhərin güvənliyi səhbətlərinə o baxır. Mədənlər haqqında bütün məlumatı var onun. Həm də ki, heç Odindən heç xoşa gəlmir. Hə, nəysə, getdik. İsyan mı, nə isyan? Haber var idi mi? Yoxdur. Anamı tanıyan bir asil idi. Tam aradığımız adam. Hə, deyir anana üsyan qaldırmaqda kömək eləmişdi. Dinar da dünürdü, nə deyir bu dünür? Hə, bunu deyir, yağlayım. Asil idi, durlim mi? Nəysə. Hə, dübdün hər şeyi xatırlıysan, hə, deyir amıq olduğu kimi. What do you mean, Brock?
Nə deyirsən, Brock? Kömək eləyəsən ya yox. Hə, nəysə. Nəysə, Brock deyinir. Qohumlar haqqında deyinmək deyir, yaraşmaz Brocka. Nəysə, gedin Dürlünlə işinizi görüm, opşan. Just be warned, he's not the friendly sort of dwarf folk you're used to. Aha. He's cranky as all get out. And he talk funny too. Sounds like a true study in contrast. Söhbət nədir? Brock deyinir ki, sizin tanıdığınız cücələrdən deyil. Yəni elə də sevimli deyil. Boş-boş çox danışır, deyinir. Cinder deyir, ha, hardansa tanış gəldi. Həmişə Svartalfheim'i görmək istəyirdik. Svartalfheim mi? Qara elfən benziririk, təbii ya, sizin dilinizə. Adı başqadır sizin adınızda, hə? Nidilvir. Baş kəndin adı da, paytaxtın adı da odur. Aha, Odin'in deyir, tötəşini yalayanlar çoxdur indi o şəhərdə, yəni arxasına. Nəysə. Nəysə, o orada düzəldənə qədər biz gözləməliyik məcburən, yoxsa çöldə, ayo, çöldə çıxmalıyıq. Gedək də, heç nə, gedək. Eşitdinmi onu? Nə yamıq? Bizə hədəf nədir? Mistik keçidə Brock və Cinder ilə buluş. Buluşaq da buluşmağına, buralar necədir? Əcdahadım o deyir. Ona bax, çox uzaqdadır, heç deməyə bilmirəm nə boydadır. Aa, əcdahalara oxşuyur, bax. Burası bu ağacla nə qarır orada? Gözəldir amma, deyim sizə buralar. Çox qəşəngdir. Getdik, getdik. Düzələrin şəhərində Durlinlə gev danışmalıyıq. Aa, kəllə lazımdır. Hə, kömək olan lazım olan yer burada, deyir. Hə, Bifrost gözlərinə köməkli eləyəcək o fokslamağa, hə, bu, kontrol eləyirəm bu şeyi. Yox, elə bir şey yoxdur, deyir. Hə, prosta deyir, gözlərinə şıx vuranda tərpənməyəsən, deyədi. Ay, səni amıq sindiri, mənə eləmək olarmı belə şey? Brock da gülür. Aç, gözlərini aç, tez. Aç, damıq gözlərini. İşte, işte bu, işte bu, əla, super, şimdi, davay. Uy da deyir, heç ləzzət eləmadım, o deyir. Davay, sıra sizdədir, davay. Aa, amıq, nə qarısız deyir sizdə, birazdan görərsən deyir. Vso, əla, oldu gibi. Uy da, nə zor görünür bunlar. Gördün mü? Qalıcı hasar yox, qalıcı hasar görsün, sən yerindən bitmə. Kratos deyir, götür mən, davay. Hə, deyir, yaşlı keçi deyir, heç zarafat götürmür. Mırtdaşırlar ki, yenə başını oynatacaq. Bu nə də qara? Bifrost qırılmış. Okay. Good note. I'll figure something out, but first. Aha. Let me show you how it works. Nəysə, deyir, indi nə lampaya, nə də ki Bifrost-a ehtiyacınız olacaqdı. O Bifrost bizdən aldığı açardı. İndən sonra deyir, ehtiyac yoxdur. Deyir, lampa kimi də işlədirdim onu. Okay. Bu nədir? Yggdrasil diyar tohumları yeni mistik keçidlərə erişməni sağlar. Yggdrasildən Svartalfheim-ə açılan yol aydınlat. Gezin. Hə, gezin belə. Aaa, uy da, nə zordur. Bifrost şeydir, körpü deyilə, Bifrostun bir parçasından alət düzəldib. Bizdəki açarı da götürüb, alətə birləşdirib, no xarab oldu Bifrost, yəni alət, aparat. Zato, zato, indi belə bir keçidimiz var, fikir verin, Midgard, Asgard, Alfheim, Vanaheim, Nifheim, Helheim, hamısına gedə bilirik burdan. Svartalfheim, getduq. Bu nə dala, belə bir şeydir o. Yol. 10 ayla. Nə zor da, qısa yol. Yəni, əvvəl yadınızdadır, xəritənin ortasında gedirdik. Bu yol sizi nə bilim nəyə götürəcək, növeldir, neyim, nə mora.
Derlin's always been an inveterate inebriate. I suppose he might have completely changed, but in my experience, Did you want to come with us? Gitmek istəyirsən bizlə deyir. Hə, birazdan gələrəm, amma indi yox. Biraz rütbət var deyir. Və deyir, nəsə var orada, hücum, yaman hücum çəkən varlıqlar var, ləzzət eləmir. Deyir, nə, nə uğurlar dedim. Deyir, orada nəsə varlıqlar var, xoşum gəlmir onlardan da. Deyir, nə, nə? Deməli, Bifrost xarab oldu, amma qısa yollarımız oldu. Rahat şəkildə indi diyarlar arasında səyahət eləyə bilər. Yadınızda da əvvəlki bölümdə gedirdi şəhərin xəritənin mərkəzində. Ona bax deyir, hər yer istidir deyir. Ha, fikir verin, həqiqətən Fibul Winter təsir eləmir bura. Ha, deyir, məncə bunu aşağı salıb istifadə eləyə bilərik. Diqqətli ol oğul. Davay itələ. Bu nədir? Bu nədir? Bu nəyəm belə sürətlirlər? Bu nədir amıq? Qurbağadır nədir? Çapılca quyruqdur nədir bu? Konkret çapılca quyruq. Burası quruda gəzən. Yəni yenə var. Sağında deyir. Nə pisdir ha bunlar? Bunlara sürətli bir şey lazımdır. Bu belə. Məsafələmdə. Şu. Bu qədəm. Ha, davay, tup tup. Tup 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 tup, o birisini də vur. Buna niyə belə çoxalır? Belə də olmalıdır, yoxsa nəyisə bağlamalıyam ardasa. Atreus, Kratos. Aaa, derindən çox babat başlamışıq, deyir, belə çox enerji dolu. Bu nədir? Can. Burada götürməli nəyimiz var? Aha, burada sap var. Daha doğrusu kəndir. Nə üçün işə yaraya bilər bilmirəm. Yəqin o tərəfdən nə isə bu tərəfə çəkməliyik. Mən xəritəyə baxım təxmini. Ha. Konkret yoldur ki, dümdüz. Niyə artist eləyirik? Götür qayığı. Getdik. Maraqlıdır. Heç inana bilmirəm, anam burada Odin'a qarşı üsyan qaldırıb. Və bundan heç vaxt danışmayıb. Deyir, ola bilər sonu yaxşı olmayacaq, deyir, deniməmişdi. Nə olubsa maraqlı deyir bizə, deyir. Heç soruşdum bundan, deyir. Gözün südə olsun. Deyir, burada resurslar var. Resurs dediyimiz yadınızdadır. Dayanırdıq, suyun içindən çıxardırdıq. Bax o seyfət. Uzaqdan parıldayır onlar. Ham deri. Anamdan heç soruşmurdun səvvəl nə eləyirdisə. Bəs ümumiyyətlə nə haqda danışırdınız? Yəqin deyirsən elə. Arvad, evi qoru, arvad. Mən balıq tutmağa gedirəm. Yox, anan daha yaxşı balıqçıydı. Deyir, anamla nə haqda danışmışsan? Ümumiyyətlə, yəni nə ilə məşğul olmuşsunuz? İndi məlum məsələ, bir şeylə məşğul olurlar da. Ondan başqa nə ilə məşğul olduqsuz? Atasına dalga keçirtirlər demiş. Dalga geçiyor. Mırtdaşır. Qısaca. Deməli, bura nədir? Nə deyir, bu yolumuzu bura bloklayır. Çevirsək məncə keçə bilərik, hə? Məncə də. Burada xüsusi qeyri-adi məntiq, ağıl, dərrakə yox, lazım deyil. Bu bir bataqlıqdır, deyir. Oy da... İyidən gözüm yaşardı. Aha, o tərəfə getməliyik. Gözlə. Bu zəifləyir, yoxsa mənə elə gəlir. Aha, deyir, Midgard olsaydı bir dəfəyə donardı şey, su. Dəyəni, donmağa başa düş... Aa! Deyəsəm, bizə ip ucu verdi bu. Qəşəy, balaca yekəbaş, öpürəm səni. İp ucu verdi bizə. Deyir, Midgard olsaydı donmuşdu su. Və bu sevdiyim sandıqlar, lənətə gəlsin bunlar. Bunları yadınızdadırsa, əgər bilmirsinizsə deyim. Belə 3 sənə run var, onları qırırsan, açılır sandıq. Sadəcə olaraq hamısında belə rahat deyil, bəzilərinə gerək vaxtla qırasan runları.
Sadəcə olaraq sonuncu run hardadır? Hanı sonuncu run? 1, 2, bir dənəsə qaldı. O da buralarda zatda bir yerdə olmalıdır. O deyil abi, ta gördüm bax. Qəşək. Çək bunu. Bu sandıqlardan həmişə maraqlı şeylər çıxır, belə bahalı şeylər. Bu nədir? Alma. Canımızı artıran alma. Maksimum sağlıq artdıq. Oh, canımız xeyli artdı. Burası qəribədir. İlk dəfəyə sırası artdı. Normalda deyəsən 3 dənəsini yığmalı idim ki, canım artsın. Tək can deyil, orada öfkəni də artıra bildik. Deməli burada bu var. Gözlə, bunu da dondurmaq lazımdır. Bunu vur belə qılınclarla çıx yuxarı. Burada nə var belə? Bən öfşəyi, nəsə önəmli bir şeydir. Cüyələrin vaxtından qalma əsər oxşuyur, ha? Yadınızdadır bu əsərləri yığırdıq, nəsə əldə eləyirdik bunların əvəzinə. Rock deyir, yəqin nəsə eləyər bunlarla. Yaxşı, onları yığırıq, set olaraq satırıq, xatırladığım qədər. Deməli, bunu qaytar. At bunu. Getdik. Qaytar baltanı. Uşaq keçdi, mənə keçdi. Davay, getdik. Tür devlərin dostuydu. Deyər, burada üsyana qoşulanlardan biri isə, yəqin bəlkə anamla tanışdı. Diyan, onun da adı savaş. Ha, deyir, ora düşməyən asan yol olmalıdır, sürətli yol olmalıdır. Səhv eləmirəmsə, Tür Skandinav mifologiyasında savaş tanrısıdır. Biz Yunan mifologiyasında, amma bu, yəni bir növ buranın da öz savaş tanrısı var. Aha, bu nədir? Aha, təzə düşmənlər. Nədir bu? Aha, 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 insana oxşar çıspağalar. Oy da, nə iyrənz ha bunlar? Arxana bax, deramıq. Oy, suya düşdü. Şap, şap, şap. Şap, şap. Bunu da vur. Qəşək. Başqa? Artıran var. Taşdan duvar. Kalkan qabiliyyəti, standart və savunma bozan sarı çəmbərli saldırıları əmmək için düyməsinə bas. Deyəm. A, biri saldırıları əmir, o biri isə şey eləyir, hə? Kontratak eləməyə imkan verir, hə? Şöbdən baxaq. Oy, nağardım, hala. Hamısını birdən bastım. Gözləyim bir dənə. Bir dənə vuramıq. Hə, əmdi gördünüz. Geri qaytardı deyəsən. Ya yox. Aha, aha. Hop, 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 hop. Harada damıq bu? Baltanya götürdüm. Baltanya götürdüm. Əlim nədir yayın? Yaxşı. Bu da belə. Mən bu qılıncları sevirəm də, bilirsiniz, baltadan çox. Deməli kimsə var başqa, hə, bunlar buradadır. Solda. Amma yox, bu nəsə bunlarla sərf eləmir döyüşmək. Bilirsiniz, yer, sahə kiçikdir. Kiçik sahədə qılınclarla oynamaq sərf eləmir. Çünki onları çox uzağa vurur. Bu da getdi, bu da belə parçalandı. Deməli, getməli olduğumuz yer haraydı? Burası, sandığa nağd getməliyik. Sandığa nağd getməliyik, yox heç. Sandıqdan sonra hara gedirik? Hə, hədəfimiz xatırladım ki, çarxı fırlatmaqdır. Yolumuzu kəsən. Bu belə dövülmüş dəmir. Buradan tullana bilirik, qəşək. Nəhayət Kratos tullanmağı öyrəndi də bə belə kiçik yerlərdən. Buradan belə, deyən. Buradan nəsə var, yox. Buradan bu tərəfə. Füsyo, çarxı döndürmək üçün də yer buradır. Nə tər oldu bilmədim, amma tapdıq. Hə, çarxı döndürməyin bir yolu olmalıdır.
Qoy bir dəqiqə çıxım baxım dədən deyəcək saat nətər olar. Uy da o nədir? İnsan azıq uyarır buna qədər. Deprem idi deyir. Deyir arada olur Svartalfheim'də bunlar ama hop fırlattıq çarxı. Bəs elədi. Qəşəy, xoşuma gəlmədi o zəlzələ, heç sözlə. Mənə elə gəlir ki, yekə bir rəqib çıxacaq qarşımıza indi. Buradan mı düşürdük? Düşünürdüm, bura çox oldu, isti olduğuna görə. Bəlkə bura Fimbulwinter heç çatmayıbdı, amma... Hədir. Hədir, Fimbulwinter hər bütün diyarları eyni etkiləmir. Fimbulwinter deyəndə hamı elə bilir ki, qar. Midgard'ı elədi, amma burada gördüyünüz kimi etkisi çox da yoxdur. Deyəm, bunu altından kəsəcəyik. Oxuyursunuz da alt yazılar yəqin ki, tam bütün hər şeyi tərcüm eləmək mənası yoxdur, məncə özünüz başa düşürsünüz. Deyəm, gözlə, qabaqda resurs var, qabaqda resurs var. O, damcı! Damcı yadınızdadırsa hər şeyi bir dəfə, hansısa bir parametri hər dəfə bir dəfəlik gücləndirirdi. Yəni həmişəlik. Runik niteliyinə kalıcı olaraq 2 puan etkiləndi. Bax bu söhbət, xoşuma gəlir bu damla söhbəti. Bəram, bilirsiniz, mən məcbur eləyir ki, mən dünyanı kəşf eləyim. Gedim onları tək-tək tapım hamısını. Yoxsa belə axot yoxdur gəzməyə. Gözlə, bunu... Bu, deyə, bu yox, balta amıq, balta. Aha, gəldilər. Hop, dəydi biri, dəydi, hehehe. Bunu çək arxaya, deyən. O tərəfə nətər gedirdik? O tərəfə getməyin bir yolu olmalıdır. Ah, bu. Spaga. Bunun adı nə gedir? Bunun adını heç oxumadı, mi bilə? Sindir yəqin bu varlıqları nəzərdə tuturdu, deyir, bəsən... Biz ondan soruşduq, gəlirsən amıq, deyir, yox, deyir, mən başqa yoldan gələcəm, birazdan. Buralar, deyir, rütubətli çox. Ay, sən amıq sindiri. Bu da belə. Ya, yox. Hə, pis yox. Yaratıq parçaları verdi, ürəyətin parçası. Ey, yaxşı. Gözlə, buradan, hə, buradan deyəsən, hə? Buradan yol olmalıdır, orada sandıq görmüşdüm. Sandığa gedən yol bu deyəsən. Hə, sandığa gedən yol. Yəni hoppan. Yandır, qəşək. Yəni o tərəfə də gedə bilirik. Yox, o tərəfə gedə bilmirik artıq. O tərəfdə amma görsünüz mağara fason nəsə var. O tərəfə hələ ki gedə bilmirik. Ata, yuxarıda. Nə? Bu iş nəsə var burada, bu nədir? Bu nə olur? Nədir ki bu? Nə var burada? Aa, pis o, bura çıxmalıyam. Aa, bildim. Başqa. Heyf deyil mi əvvəlki God of War? Kratos'un cavanlığı... Bu nədir la? Kratos'un cavanlığında qənətləri zadı var idi. Yəni, bir dənə qəhrəman var, Ikaros deyəsən. Ikaros, bildiyiniz maşın Ikaros yox. Ikarosdan qənətlərini qopardıb almışdı, səhv eləmirəmsə. Ham deyir, qəşək. Bunu qoparda bilirik belə, belə də qoparda bilirik, nə fərqi var? Onu da götürdük, buradan başqa parçalanmış run. Buradan da belə qayıtdıq. Şey arayan bir şey tapdığın deyir. Tapdığımızı tapdıq day. Sadəcə olaraq buradan sonra hara? Buradan sonra hara? Amıq kömək elə. Suya düşmək istəmir. Daşına su tapmaq istəmir. Başqa hardan? Dən, qayığı qaytarıq ora. Yoxsa necə? Dən, baxaq ətrafa yenidən. Buradan sonra ara getməliyik. O tərəfə keçməliyik də məlum məsələm. O tərəfə keçməyin yolu olmalıdır. Gəl bir dənə qayığı minəyin yenidən.
Ha, o tərəfdə dayanmağa yer yoxdur. Bu tərəflər, bu tərəf. Hə, vəsio. Elə bir sahilə o tərəfə dayandıq. Gəl, o tərəfdə hər şey yığmış qonsta. Bir növ astanov qaydı da saxladıq. Nə sözüm gəlir? Ha, sol tərəfdə. Hə, bunlar gəldi. Bunları balta ilə döymək yaxşıdır. Balta ilə tez ölürlər. Həll elədik. Aha. Abi ya gəlamıq. Gözüm nə tər edir bunu. Va belə. Qəşəng. Hop. Çünki onun da bir darıq canları var. Bunda necə eləyəcək bəs? Qəşəng. Hop, adam heç qoymuruq düşsün ki yerə. Burası belə havada barbekyu elədik. Xoşuma gəldi. A, deməli burdan nə gedirik? Burdan nəsə aparat kimi bir şey var. Yuxarı çıxmaqda məqsəd varmı? Yuxarı çıxmaqda məqsəd var, dalaşmaq. Hop! Hop! Yaxşı amıq, yaxşı, yaxşı. Hop, hop! Nista! Hayda, qalxanı səhv vaxtda vurdum. Qəşək. O da belə. Ha, deyir, bu poxlar hər yeri sarmış. Dax, deməli burdan yoxdur yol. Burdan onda getməli idi ya, hər halda. Aparatın bu tərəfinə onsuz da biz girə bilmirdik. Orada da deyən nəsə var. Mənə çatmayan. Qoy bir dənə baxaq görək. Nə doğrusu hər şey aydındır. Burada bu aparat da atsam su çıxacaq, su çıxıracaq. Burdan atsam başqa yerdən bağlanacaq onda, belə başa düşürəm. Yoxsa hə, zəiflədi görürsüz. Gördünüz, oradan donduran kimi qalxdı şey. Su axını, başa düşdünüz də yəni. Burdan keçmək üçündür bu, ha, yaxşı. Elə bil, gəldiyimiz yolu qayıtmaq üçün. Sadəcə belə bir sual. A, çarxı dondurmağın yolu. Aaa, başa düşdüm. Qaytar. Bunu prosto vurursan bura, dondurmalısan bunu. Amma o oradan dəyməyəcək, çünki yuxarıdan vurmalıyam. Yəni, haradasa buralardan. Təzdən yuxarı çıxmalıyam. Çarxı deyir, fırlatmalıyıq. Oradakı geyzeri dondurmalıyıq, mən başa düşdüm. Buradakı yox. Buradakınla dondursaq çarx fırlanacaq da doğrusu. Buradakınla açsaq. Oradakını açmalıyıq ki, o ikinci geyzer pıskırsın daha hündür. Ha, burada görürsünüz. Bunu dondururuq. İkincisi daha çox pıskırdı və çarx fırlandı. Haa, deyir, bax cücələri mühəndisdir. Getdik təknəyə. Təknəyə getdik, çünki qılıncı çəkmirəm. Daha doğrusu baltanı. Maybe they just need a couple of gods to come along and take the fight to him. Atreus, that is not why we are here. I was only joking. Neysə, Atreus zarafat eləyir öz arasına. Özəlliklə tanrılardan söz gedirsə zarafat yeri deyil, vaxtı deyil. Neysə, danışır orada cücələrin diyarı haqqında Mimir. Artıq o məqamları yəqin ki tərcümə eləməyə ehtiyac yoxdur. Alt yazıyı özünüz oxuya bilərsiniz. Amma belə lore dildə mən izah eləyəcəm əsas məqamları. İndi sual, mən burdan dayana bilərəm. Yox, burada dayandırmağa yer yoxdur. Yəni, saxlamaq imkanı yoxdur, icazə vermir. Oradan keçmək imkanı var, əylib. Burada kimsə lagerdi var, kampı. Yəni, dolaşaq. Deyəm, biz onsuz da tərəfə getməliyik, bir dən baxaq xəritəyə. Xəritədə biz getməliyik, aradasa qabağa. Sadəcə ətrafı kəşf edirik, gedirik. Buradır mı qabaq? Ha, bu qabaqdır. Onda biraz quru-quraq qaydaq. Quru-quraq qaydaq, ətrafları dolaşaq.
Görürsünüz orada sandıq var. Mən o sandığa getmək istəyirəm məsəl üçün. O sandığa getmək üçün də yəqin ki buradan keçməliyik. Keç samıq, davay. Əyil, uzan. Aha. Əla. O sandığa yol buradan gedir. Aha, qəşəy, o birisi sandıqdan da var burada. Oy, deyir, buralar məhv olub. Deyir, yəqin o varlıqlardan burada çoxdan var. Orada yeyirlər, yemək yeyirlər. Deyir, mani olmayayım hələ ki. Onlara nuş olsun. Mən burada, bu nədir ala? Bu nədir? Nağardım ala. Niyə elədim vəbşə? Ha, bu iş balacalar. Ha, balta hanı, ha? Bunlar deyən, yaratıq külliyyatı. Söhbət nədən gedir? Heç nədən. Bunu açaq. Bundan içindən də yaxşı şeylər çıxır deyimizsə. Bu nədir? Ölümcül obsidiyan kabzlar. Qüvvəti 4 artırır. Bunlar adidir. Bu da mobisindəndir. Bax, fikir verin. Bax, mən bunun arxasını görmürəm. Axı, kameram mənə niyə fırlayırsan ki, sən belə? 1-3. Bax, fikir verin. Mən onun arxasını görmürəm. Mənə arxası lazımdır axı bunu görmək üçün. UI heç. UI xoşuma gəlmədi. Özə, mən bir də gerək buradan baxam. Heç buradan da görə bilmirəm. Kratosun əli maşallah şey boydadır. Traktorun qarmağı boyda. Yəni, deyəsəz traktorun qarmağı yoxdur. Şeydir. Eskalatorun. Eskalator yox. Ekskavator. Eskalator. Eskalator metrodakı da. Ekskavator. Gözlə deyən. Orada bir dənə sandıq var idi. Sandıq var idi. Orasını gördüm sandığı görməyinə. Bura çatacaq mı görən? Çatmayacaq. Çatdı. Görürsünüz burada runlar var. Düzgün runu tapmaq lazımdır. Sadəcə olaraq düzgün run, düzgün runu aradan tapacaq. Biz buradan çıxdıq, aşağıdakılar nuş eləyirdi, buradan dolandıq. Burada da bu arada bunları oxumaq olur. Yaxşı ki, runlardan yüce baş çıxarmısan. İrfan işarətləri, tekinsiz yollar, aman yolcu bu yol Nidavellir getməsinə Nidavolni şəhərini getməyinə imkan verir. Necə tarif istəyirlikə gəbəri, nə? Durlin. Durlin, elə Durlin axtarıq bizdə. Aha, ikinci şey buradadır. Run. Aha, nə tər idi o? Ha, buydu, bax, havadan təhlükə. Havadan ölüm ya, nə bilim. Belə. Hop, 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 tüpürməyi zadə da bilirlər bunlar. Belə şey də var burada. Deyəsən, elə yuxarı çıxan tüpürməyə çıxdı. Qaşmamıq. Ha, gözdə burada ağac var, gözdə ağac çırpın, gözdə ağac çırpın. Hop. Hop. İçində qaldı, bax tüpürdüyü. Biraz da bunlarla. Aha, fikir verin, runlar. Oy, hələ sağsız siz. Bir dənə bu qalıb. Deməli, bizə 3 sənə run lazımdır. Görsünüz, dönən punlar. Bundan bilirəm də, come on. V hərfi, bu nədir? H-a oxşar bir şey. Bir də, nədir bu? Yandan baxış məmə, nəsə belə bir şeydir. Gözlə, yandan baxış məmə, B, bir də ki, H. Düzdüm, oy da, nə qədəm gəlmişsiniz? Niyə belə eləyir? Ay, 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 amıx, amıx, belə şey eləmək olmaz axı, mən əsəbləşə bilərəm. Bak, gördünüz, əsəbləşdirdiniz axsaqqalı. Hop, hop, hop. Hop, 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 hop. Nə tez qutardı, ala bunun zaryatkası. Biraz da belə. Xoşuma gəlir bunları, havada döşəmək bunları. Deməli, deyən, yan baxış məmə, B, bir də H. Gözlə, B, bir də H. Run hansıdır burada aktiv olan? Aha. B.
Bu da. Budur mu? Gözə görüm orada deaktiv oldu. Deaktiv olduysa düz seçdik. Burada runlar bəzən bir-birinə oxşuyur. Hə, pisio. Başa düşdüm. Sarıqdan 3 dənə olmalıdır. Mən ikisini tapmışam. Biri hanı bəs? Biri də onun arxasında gördüm. Aslında burada görmeye bəs edir buradan belə. Heç o gezer dondurmağa ehtiyac yoxdur. Pisio, bu yan baxış məmə. Bir dənə qaldı haşa oxşar bir şey. Haşa oxşar bir şeydi burada yuxarıda. Çıx görüm. Deməli burada deyən. Bu deyildi. Buradaydı. Buradaydı eləmi? Sklerozam ya konkret. Buradaydı o. Nəhlət şeytana. Hə, burada. Burada da H hərfinə oxşar bir şey olmalıdır. Bu deyil. Bir dənə vur. Hə, soba bu. Su açıldı. Səs elədi ki, açıldı. Bunu yaxşı qoyublar bu arada. Səs effektini. Bu nədir? Buynuz. Buynuz nə verir? Maksimum öfkə artdı. Qəşək. Zaryatkamız da artdı maksimum. Məncə day burada heç nə yoxdur. Qaydaq mı? Bax, bu məqam da xoşuma gəldi yeni oyunda. Artıq Atreus sahəni təmizlədik, qutardıq, yığdığımızı yığdıq. Atreus deyir ki, vso deyir. Burada başqa heç nə yoxdur, getdik. Sual verə bilərsən ki, hardan bilirsən amıq, amma yenə də oyundur yəni. Çox rahat mexanika deyim sizə, o Atreus bizi xəbərdar eləməyi. Artıq bilirsən ki, harda nə qədəm dayanmaq lazımdır. Buradan belə hara? Deyəm, buradan belə bu tərəfə getməli idi, hə, bu tərəf. Burada sandıq var idi, mən o sandığı istəyirdim. Aa, açdıq, sandığı açdıq, sandığı açdıq. Elə həmən sandığıymış. Buradan gedir, yonda dümdüz. Bunu qırsam, içindən resurs çıxır, hə. Aa, deyir, belə başa düşdüm ki, sən elə türlə bir yerdə döyüşə qatılmaq istəyirsən, hə? Deyir, yox, sadəcə variantlar yoxluyordum. Yaxşıca davam eləyik. Bəlkə sadəcə istilikdən kayf tutaq. Aa, çox zordu axı, qayıq gəzintisinə çıxmışıq biz burada. Görünür ki, o qalanı, daha doğrusu divarları, qapıları açmaq üçün, darbazanı açmaq üçün bir yol tapmalıyıq. Tapaq, amıq, tapaq. Siz nəsiniz? Oh, təzədir bunlar. Aa, yox, təzə deyildi. Yadınızdadır, əvvəlki bölümdə də bunlar var idi. Heç bir şey eləmirlər. Prosto hoppanırlar, çıxırlar. Burada nəsə var? Yeni irfan. Sən başardın. Bu nədir? Ormur. Pişiklə kərtənkələrin qarışıq bir şeydir. Gizəmli bir yaratıq. Gizəmli bir yaratıq Mimirin dediyinə görə Sürtrun ocağında çəkizindən fırlayan bir közdən doğmuş. Musirheimin devi körükləri ilə bu közə həyat yükləmiş. Yaratdığın ilk icraatı isə dəmirci devin ocağındakı qiymətli metalləri çalıb yemək olunmuş. Oğraş varlıq. Aa, nəsə çıxıb içindən. Ha, əfsanəyə görə həmən varlıq qiymətli metalları yiyib qaçıb. Ona görə də onları tapsaq, öldürsək, belə şeylər çıxır içindən. Gör, nə qədər material çıxdı. Yeriyən zapçasdır ki o. Oha. Oha. Baba, yuxarıda. Hə, gördüm. Bu nədir belə yekə çəkiz balta? Qatar görüm baltanı. Dondurmaq lazımdır elə bunu. Aha, birincini açdıq. Yarıya gəldi. Kapıyı tamamen indirəcək bir zincir olmalıdır. Yəni də onu başa düşmək üçün onsuz da qeyri-adi zəka lazım deyil. Gəl buradan hoppanaq bu tərəfə. Dən bu tərəfdə nəsə gördüm. Bu tərəfdə nəsə gördüm. Sən öl nəsə gördüm orada. Aa, dedim də, bunu gördüm, görürsünüz. Dəyəm, bunu belə eləyik, donduraq, o bir tərəfə tullanmaq üçün. Çünki onsuz da, aa, buradan da çıxış yolu var, göz, aa, yox, orada qalxmaq olmur. Orada onu gördüm, o işarəsini elə bildim. Aha, burada da nəsə var, götür. Gümüş. Götür baltanı.
Aha, kim? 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 Ay, səni amıq, imkan ver oyunumuzu oynayaq. Hop, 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 hop. Davay, partlat onu ağzını, cır onu ağzını. Oy, heç ağız qalmadı ki. Qardaşım arxada, ay. Oy, sən yuxarıdasan amıq. Bo, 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 nakleyka kimi. Ay, səni amıq, gəl bura. Gəl bura. İndi görmə, səni yerə bıraxım, səni saxlayım indi mən havada. Şo, bu qədər. Sevirəm də bu qılıncı. Qılıncları. Ha, yenə? Siz başa düşmürəm, balalayırsınız. Haradadır bu? Ha, bu iş. Onu yenə havada var elə. Hop. Hop. Hop, bir dənə də, bir dənə də. Xoşuma gəlir bu priyom. Bronz KDM tamamlandı. Bronz KDM nədir? Alevli taşqın. Nə gördüm ki? Hop, qəşək. Bu geyzeri deyir, buradan aça bilərsən. Hə, aça bilərəm. Canını da alaram. Vəsə, oradakı zəiflədi. Bu tərəfdəkini də dondurmaq lazım ki, o yekə çarxı fırlatsın. Artıq bildik. Dondur. O deyir, deyəsən başa düşdüm. Ha deyir, geyzeri deyir, dondursam. Nəsə tam tutmadım. Aa, başa düşdüm. Başa düşdüm, başa düşdüm, başa düşdüm. Birinci keçməliyik bu tərəfə, sonra onu o tərəfdən dondurmalıyıq. Düzdür mü? Nə geri gəldi? Deyir, obrisi zənciri də çəkməliyik, amma necə? Dayan, getməyinə başa düşdüm, necə? Prosto, dayan. Çəkmək söhbətin başa düşdüm. Çəkmək söhbətin başa düşdüm. Bizə lazımdır obrisi tərəfə çıxmaq, elə deyil. Bura su vursaq, heç nə olmur. Ona görə bunu dondurmalıyıq. Bu okeydir, bu məlum məsələ. Vura biləcəyimiz deyir, başqa nəsə var. Ala, burada bu var da, nə gözdə, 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 gözdə içinə bəhməz. Bəlkə bu var burada vurmalı. Ha, gördüyüz, orada nəsə var vurmalı. Yəni o şeydə, işarə. O işarəni hardan vursaq yaxşıdır. Oş. Amıq, mənə ağıl öyrətmədən, hə. Qəşək, əlasan. Mənə ağıl öyrətməyin də, mən Kratosam, mən savaş tanrısıyam, mən bilsən nə qədən belə şey tələlərdən keçmişəm. Oy, ara düşdüm mən. Dəyəm, burdan sonra nə? Hə, sonra bunu vuracam, hə? Bunu vuracam, altdan geyzer qaldıracaq onu, biraz yuxarı. Qəşək, mən o şey nəsə, kitab. Kvasirin şifrələrindən. Kvasifin şifrələri. Şiirləri ya, şifrə nədir Allah, köram ya mən, şiir. Onları tapsan deyir, yığ, babat işlərdir deyir. Bu nədir? Dövülmüş dəmir, qəşək. Başqa nəsə var, götürlə, yox. Baltamı qaytar, bunu da çək aşağı. Vlad. Uşaq, bir şey soruşacağım. Çürdən dəqiq olaraq nə öyrənmək istəyirsən? Birinci ümid edirəm ki, Loki haqqında mənə nəsə deyər. Həm də ki, hekayələrini eşitmək istəyirəm. Başqa torpaqlara gəzmək, nəhənglər falan. Əvvəllər döyüşmək necədir? Tariximizi öyrənmək üçün sadəcə. Tarix. Ümid edirəm ki, çür bu boyda həbsdə qalandan sonra axot olacaq danışmağa sənə nəsə. Deyir, heç bir sübutumuz yoxdur ki, çür haqqətən də buralardadır. Kratos skeptik yanaşır bu çürün sağ qalma söhbətinə, inanmır yəni. Sadəcə oğluna güvənib gedir. Sırf oğluna güvənir deyə.
Deprem olmuşdur, zəlzələ. Məncə səncə bir də olar. Deyir burada onsuz da deyir təxmin eləmək olmur vəziyyətə. Are worse because of Fimbulwinter. Maybe the earthquakes are too. Aye. Deyir bəlkə geyzerlər və bütün bu pis Fimbulwinterə görədirsə. Bəlkə nəsə dedi arxasıca. Bəlkə depremlər də deyir ona görədir. Sadəcə paralel olaraq mənə əlbəttə ki yazacaqlar işdən həmişə kimi. Yəni burada saxlaya bilirəm. Yox, burada da saxlaya bilmirəm. Saxlaya bildiyim yerlərdə konkret İşarə var ki, saxla burada. Bu arada xoşuma gəldi ha, yəni çaşdırmır məni. Atreus, qabağa bax. Aa, cücələr. Vay be. Şəhər dediyim budur. Nidavellirə xoş gəlmisiniz bəylər. Oy da, nə zordu buna bax. Məsələn, cücələr nəsə bizdən xoşa gəlmir ha. Bizi görəndə qaçılır. Hey, cücələr. Bax, hamısı girdilər evə. Hə, onlar qaçırlar. Hamısı səndən qorxurlar amıq. Hamısı səndən qorxur. Alarm verirlər deyir. Onlar qorxurlar deyir. Niyə alarm verirlər? Qorxurlar qısaca. Oy da. Fikir verin sirenlərə. Ha deyir, alarm elədikləri şübhəsiz. Ehtiyatlı ol deyir, diqqətli ol. Aha, dayandır. Bölgə kəşf edildi. Nidavellir. Nidavellir cücələrin şəhəri. Atrey hara qaçır, bax. Çürün serüveni. Heç nə istəmirik. Amına bax, Atrey qaçdı ki, kömək alsın. Qapını bağladı, dedi, mən tanımıram, mən yoxum. Fikir verin, toyuqlar az qala həmən cücələr boydadır. Nəysə, məncə bu bölümü burada bitirmək olar. Ardasa bir saada yaxındır ki, oynayırıq. Bu bölümdə getdik sindiridən açar aldıq falan. Nəsə, yeni bir alət oluşturdu bizim üçün orada. Həmən alət vasitəsilə diyarlar arasında səyahət eləməyi öyrəndik. Həmən alət vasitəsilə də gəldik Svartalfheimə, ya da ki, Nidavolni şəhər, bilmirəm, nəsə belə bir qərib adı var idi. Həmən şəhərə gəldik. Dilnardı, nədir, elə bir şey. Nədir, dinurdu, nə dinar, nəsə belə qərbə atdı, bilən cücə tapmalıyıq. Həmən cücədə tavernlədir, yəni bardadır. Barda onu tapırıq, ondan məsləhət alırıq ki, türü arda axtaracaq. Çünki hər yerdən başa çıxır. Mən sizlə burada sağollaşıram. Like atmağı, rəy yazmağı unutmayın, abunə olmağı unutmayın. Bir daha xatırladım ki, oyunun seriyasının sponsoru Kral Games. PlayStation oyunları oynamaq üçün artıq disklərə ehtiyacınız yoxdur. Gedirsiniz internetdə onlayn şəkildə alırsınız, oyun xidmətini sizin üçün oyun yazırlar, çox ucuz qiymətə, çox sərfəli qiymətə, heç bir krak, heç bir ayinlər falan nə bilim eləmədən, heç bir əməl eləmədən rahat şəkildə PlayStation-da oynaya bilirsiniz. Mən sizinlə sağollaşıram, növbəti videoda görüşənə dək.